Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və Leyla Əliyeva ilə birlikdə Azərbaycanın işğaldan azad edilən mədəniyyət paytaxtı olan Şuşa şəhərinə səfəri çərçivəsində Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun 27-ci kilometrliyində Füzuli Şuşa yolunun, daha sonra Prezident Füzulidə beynəlxalq hava limanının təməlini qoyub. Azərbaycan Prezidenti Şuşa şəhərində bayrağımızı qaldırıb. Dövlət başçısı burada hərbiçilərlə görüşüb və çıxış edib. Şuşanı cıdır düzüsüz, Azərbaycanı isə Şuşasız təsəvvür etmək mümkün deyil, deyən dövlət başçısı, birinci xanım Mehriban Əliyeva və qızı Leyla Əliyeva ilə birlikdə cıdır düzündə də olublar. Dövlətimizin başçısı birinci xanım və qızları Leyla Əliyeva Şuşa səfəri çərçivəsində aşağı Gövhər ağa və yuxarı Gövhər ağa məscidlərini də ziyarət ediblər. Daha sonra Saatlı məscidində də olublar. Azərbaycan Prezidenti Şuşadakı Saatlı məscidinə Qurani Şərif hədiyə edib. Dövlət başçısı Şuşadakı Qazancı kilsəsinə də baş çəkib. Birinci xanım Mehriban Əliyeva və Leyla Əliyeva da Qazancı kilsəsinin vəziyyəti ilə tanış olublar. Prezident İlham Əliyev ailə üzvləri ilə birlikdə Şuşada rayon icra hakimiyyətinin binası, Natavanın bulağı və Bülbülün ev muzeyinə də baş çəkib. Güllə yerləri. ...1982 il atamla birlikdə, bu da mənəm, Natavan bulağının önündə ermənilərin növbəti vandallığı, növbəti düşmənçiliyi, bu da tarixi bir şəkildir, Heydər Əliyev. Vagifin büstünün önündə, burada da məscidin minarələri görsənir. İndi Vagifin büstü ermənilər tərəfindən dağıdılıb, onun yerində belə bir iyi bəcər dükkan tikiblər. Azərbaycan Prezidenti erməni vandalizminin qurbanı olmuş Şuşa Real Məktəbinin dağıdılmış binası ilə də yaxından maraqlanıb. Dövlət başçısı İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva ilə birlikdə erməni vandalizminin qurbanı olmuş məktəbin binası ilə tanış olarkən bildirib ki, məşhur Azərbaycan yazıçıları Əbdürrəhim bəy Haqverdiyev və Yusif Vəzir Çəmənzəminli bu məktəbin məzunları olublar. 1992-ci ilin may ayında Şuşa şəhəri işğal edildikdən sonra erməni vandalları Real Məktəbini yandıraraq xarabazara çevirdilər.